Vəkil Cavad Cavadov Facebook sosial şəbəkəsində tənqidi status paylaşıb. Onun sözlərinə görə, Bakı şəhəri Yusif Səfərov küçəsində yerləşən binanın köçməyən sakinlərinin evlərinə zorla girilərək mənzili yaşayış üçün yararsız hala gətiriblər. Stat. Bakı şəhəri Yusif Səfərov küçəsində yerləşən vətəndaşlardan zorla alınması tələb olunan binanın köçməyən sakinlərinin də evlərini, qapılarını sındırıb içərisini dağıtmağa başlayıblar. Bu işlərə də Bakı şəhər icra hakimiyyətinin vəzifəli şəxsi Zülfəli İsmailov nəzarət edir və tapşırıqlarını verir. Dünən 27 iyul 2022-ci ildə hüquqlarını müdafiə etdiyində mənzilini icra hakimiyyətinin şərtləri ilə satmayan Solmaz Həmidovanın 10-cu mərtəbədə yerləşən 34 saylı mənzilinin qapısı sındırılıb. Mənzilin içərisi dağıdılmış və mənzil yaşayışa yararsız hala salınmışdı. Bütün qanunsuzluqlar video kameralara düşüb. Bu, əslində qanunsuzluq deyil, vandallıqdır, barbarlıqdır. Cavad Cavadov bu barədə aidiyyət orqanlara səslənərək bu məsələnin araşdırılmasını xahiş edib. Bakı şəhər icra hakimiyyətindən tələb edirəm ki, vandallarını çəksin və Azərbaycan Respublikasının Baş Prokurorluğundan, Azərbaycan Respublikasının Daxili İşlər Nazirliyindən xahiş edirəm ki, hazırki müraciəti Azərbaycan Respublikasının Cinayət Prosessual Məcəlləsinin 204-207-ci maddələrinə əsasən şikayət kimi yanaşıb, bu qanunsuzluğa rəhbərlik edən, iştirak edən şəxslər barəsində cinayət işi başlanılsın, deyə o vurğulayıb.